Xəbər verdiyimiz kimi, xalq artisti Məlik xanım Əyyubovanın qardaşı, müğənnil Ramal İsrafilovun xanəyində atası Əli Yaqub İsrafilov vəfat edib. Axşam azı məlumatına görə Ramal sosial media hesabında atası ilə bağlı paylaşım edib. O, atası ilə olan arxiv görüntülərinə "Məkanın cənnət olsun ata" qısa şərhinə yazıb Qız uşağına mütləq şəkildə ata sevgisi verməlidir. Çünki ata sevgisi görməyən qız hər zaman həyatında səhv edəcək. Bu sözləri aktrisa Zümrüd Qasımova qonaq olduğu Xəbərin var məqazin verilişində deyib. Sənətçi bildirib ki, atası tərəfindən yetərincə sevgi almayıb. Atam çox səhmli idi. Allah ona rəhmət eləsin. Atamla üzbəüz yolda gələndə o mənə salam vermirdi. Mən də onun yanından sakitcə keçirdim. Bəli, bizim ata-bala belə münasibətimiz vardı. Halbuki o qayğıkeş və ailəsi üçün əziyyət çəkən insan idi. Evdə səsim bir az artıq çıxanda ata məlindəki qabı masanın üzərinə vurub deyirdi ki, Zümrüd, səsin gəlir. Yəni atam çox ciddi olub. Mən qucaq insanıyam. Mütləq deməlisən ki, səni çox istəyirəm, əzizləməlisən. Hər zaman deyirəm ki, Bu hisləri hiss etməyi sevirəm. Şükürlər olsun ki, sevgi mövzusundan heç bir şikayətim və narazılığım yoxdur. Həyat yoldaşım deyir ki, heç kimin vermədiyi sevgini sənə vermişəm. Amma ata uşağını sevib, ona sevgi verməlidir. Məsəl üçün deyirlər ki, ata öz uşağını başqa insanların yanında qucağına almaz. Amma məncə bu düzgün fikir deyil. Uşağına sevgini göstərməlisən, çünki bilmirsən qızın hansı ailəyə düşəcək, onun həyat yoldaşı necə insan olacaq. Qız uşağına təhsildə verilməlidir, gözü tox böyütməlisən. Oğlan uşağı isə öyrənməlidir pul qazanmağa.